işte çıkış eden prokurorunda mövqeyi olubdur və məhkəmənin də qərarı var. Bu qanun tələblərinə görə bu mütləq deyildir. Yəni qanun tələblərinə görə zəruri olan hallarda əgər prokuror bunu məqsədə müvafiq hesab edirsə, məhkəmə qarşısında vəsadət qaldırır, çıxış edir və məhkəmə də müvafiq aidiyyatı qurumlara müraciət edilməsin qərar vəsadət göndərə bilər. Amma bu işdə məqsədə müvafiq hesab edilməyib, yəni cinayət təqibini həyata keçirən prokurorluq tərəfindən və məhkəmə tərəfindən ona görə də belə bir qərar qəbul edilməyib.